Əziz qardaşlarımız, əziz soydaşlarımız, böyük Türk milləti. Bu zəlzələ, deprem bizi çox sarsıtdı. İnşallah ki, Allahdan ümidlər kəsilməz. Xilas edildilər. Bu yönümdə çalışırlar. İnşallah ki, sağ qalanlar çox olar. Acımız acımız, kədərimiz kədərimiz, sevincimiz sevincimizdir. Yaşasın böyük Türk xalqı. Biz hər zaman bir yumruq kimi birik. Ürəklərimiz bir döyünür, ürəklərimiz sizinlədir. Yaşasın Azərbaycan-Türkiyə qardaşlığı. Əziz Türkiyəmiz, canlarımız, qanlarımız, qardaşlarımız, bacılarımız, balalarımız. Bu faciədə bizim ürəyimiz sizinlə. Acımız, acımız, sevincimiz, sevincimizdir. Allah heç bir zaman Türk xalqına bir daha acı verməsin. Bizim isə gücümüz ancaq dualarımızdır. Hər zaman dualarımız sizinlədir. Türk xalqı var olacaq, yaşayacaq, yaratacaq, quracaq, artacaq. İnşallah mən də öz nəğmələrimi sizə sevgimi nəğmələrimlə demək istəyirəm. Türkiyədəki bu təbii fəlakət Azərbaycan xalqını, bizi dərindən sarsıtdı. Hər günümüz, hər dualarımız sizinlə başlayır, sizinlə bitir. Allah Taaladan həlak olanlara rəhmət, yaralılara şəfa diləyirik. Türkiyəmin kədəri kədərimiz, sevinci sevincimizdir. Türkiyəm, biz əbədiyən sizinləyik. Bütün Türk dünyasının başı sağ olsun.